Bu il Dünya Azərbaycanlılarının Həmrəylik Bayramını, yeni təqvim ilinini təntənəli şəkildə atəşfəşanlıqla qeyd etməməyimizlə bağlı fikir bildirənləri haqlı sayıram. Bu sözləri Müasir İnkişaf Birliyinin sədri Mübariz Göyüşlü bildirib. O bildirib ki, 44 günlük vətən müharibəsini yenicə başa vurmuş, şəhidlər vermiş bir xalqın atəşfəşanlıq etməsi, təntənəli bayram keçirməsi düzgün deyil. Stat. Lakin 31 dekabr gecəsi bəzi şəxslər fişəngçilərdən, partladanlardan istifadə etdilər. Mən onları qınayanları haqlı sayıram və bu şəxslərin çox böyük səhv etdiklərini bildirirəm. Lakin yalnız fişəngçilərdən istifadə edən şəxslər mi günahkardır? Bu vasitələri ölkəmizə gətirənlər, gətirənlərə göz yumanlar heç mi günahkar deyirlər? Niyə bəzi işbazlar, onlara dəstək duran vicdansız məmurlar, Dövlət Gömrük Komitəsinin yetkililəri qınaq obyektinə çevrilmir? Statın sonu. Mübariz Göyüşlü hesab edir ki, sərhəddə, gömrükdə nəzarət gücləndirilməli, belə hallara qarşı mübarizə gücləndirilməlidir. Onun sözlərinə görə pirotexniki vasitələri ölkəmizə gətirən işbazlar, onlara himayəçilik edən yüksək rütbəli məmurlar, Dövlət Gömrük Komitəsinin buna şərait yaradan yetkililəri, onların satışını həyata keçirən obyektlərin sahibləri də sərt şəkildə cəzalandırılmalıdır. Təşkilat sədri həmin şəxslərin bu alverdən qazandıqları pulları haram adlandırır və vicdansız davranışlarına görə onları sərt ittiham edir. Stat, belə hərəkət edən şəxslərə üzümü tutub deyirəm. Siz nə zaman düzələcəksiniz? Siz nə zamana qədər vətənimizin, millətimizin həssas durumlarını vecinizə almayıb, ancaq pul dalınca qaçıb bizləri təhqir edəcəksiniz? Adiyyatı qurumlara buradan müraciət edirəm ki, belə şəxslərə qarşı mübarizəni daha da amansız və qətiyyətli şəkildə aparsınlar. Statın sonu.